fərdi günah çox rahatdır, tövbəsi də rahatdır. Əsas məqsəd ictimai günahların qarşısını almaqdır. Yoxsa qaydalar səndən intiqam alacaq. Bu sözü çox eşitmişsiniz deyib. Fəəqəruha fədəmdəmə aleyhim rabbuhum bizənbihim. Deyir, dəvəni öldürdülər. Salih Peyğəmbərin dəvəsi onun möcüzəsidir. Dedi ki, dəvəni öldürdülər, Quran deyir. Və Allah onlara günahlarına görə cəza verdi. Soruşdular İmam Sadiq Əleyhisselamdan ki, bir adam öldürdü dəvəni. Quran deyir, fəəqəruha, öldürdülər. Deyir ki, umursular da razı oldu. Bir öldürdü, cəmiyyət də biyan oldu. Mənə nə var? Mənə nə var? Allah da hamısını. Bu Allah deyəndə yəni həmin o qayda belədir. İctimai proseslərin qaydası belədir. İctimai məsələlərdə tövbə çətindir. Bir xalqın, bir cəmiyyətin tövbəsi çətindir. Onda deyir, biganə olarlarsa bir-birinin taleyinə, bəla gələr, nə qədər də dua edirlər, duaları eşidilməz. Şəxsi məsələlərdir, rahat bağışlayın. Amma ictimai fəsad müqabilində gərək mövqeyin olsun. Şəxsi məsələləri rahat bağışlayın. Hansısa vasitələrlə doğru yolu göstərmək lazımdır cəmiyyət. Yaza bilirsən qələminlə, danışa bilirsən sözünlə, rəftarda nümunənlə. Bir dəstə insan var, elmi savadı yoxdur, onlara, elmi iş görənlərə maddi dəstək verməklə. Bunların hamısı qiyamətdə soruşulacaq. Qiyamətdən öncə dünyada bunun bədəlini cəmiyyət ödəyəcək. Biganəliyin bədəlini. Mənəviyyatlı insanlar yaşadığı cəmiyyətin taleyinə biganə ola bilməz. O gün bir yerdə danışırdıq, elə bu söhbətin onsuz da bu mövzuya gəlib toxunacaqdıq. Mən müqəddiməsini görsən həftə ərzində fikirləşirəm, hazırlayıram. Elə o düşüncələrin nəticəsidir. Bir yerdə oturub söhbət eləyirdik bu haqqın, bu barədə. Mən bunu burada da zəruri bilirəm ki, bunu qeyd edeyim ki, bizim İslamımız təəssüflər olsun ki, ritual İslam olub. Sosial şəbəkələrdə dindarların məsələn paylaşımlarına baxın, hamısının yox. Bir sıra ayıq insanlar var ki, həm paylaşımlarında, həm rəftarında cəmiyyətə lazım olan mövqe sərgiləyirlər. Amma əsasən nədir? Ya bir məclisdən göründüdür, ya bir ziyarətdən göründüdür. Avtobusda şəkil çəkdirirlər, gedirik filan ziyarət. Sonra gəlirik, yemək yiyirik. Ziyarətdən sonra ehsanlar başlayır. Ya filan kəsin evində əzadarlıq məclisidir. Filan kəsin evində filan ehsan məclisidir. Din gəlib ritual şəklində təqdim olunur cəmiyyətə. Siz ki, məni tanıyırsınız, mən əzadarlığın nənk əleyhinəyəm, mən əzadarlığın faydaları, əhəmiyyəti, önəm haqqında nə qədər danışmışam. Ziyarət də o cümlədən. Amma mən istəyirəm ki, dindarlar ziyarətdən qayıdıb gələndə ictimai faydalı olan əməllər görsün və onu təqdim eləsin cəmiyyətə. Elə çıxır ki, dindən uzaq adamlar faydalıdır. Hansısa bir faydalı aksiyalar keçirir, dindarlar elə gedir, o ziyarət sənim, bu ziyarət mənim, o məclis sənim. Ritual İslamıdır, ritual dinidir, bu yanlışdır. Bu çox kökündən səhvdir, yanlışdır. Faydalı, ictimai faydalı bir əməl sözdən çox üstündür. Bir dəfə bir gəncin təşəbbüsü ilə mən bir yerdə ağac əkdim. Bu yaxın vaxtlarda. Mən özüm hiss elədim ki, minbərdən danışdıqlarımın hamısından daha çox cəmiyyətdə təsiri o göstərdi. Çünki cəmiyyət görür ki, bu insan İmam Hüseynin getdi ziyarət elədi, gəldi, dərs aldı ki, deməli mən cəmiyyətə xidmət eləməliyəm. İmam Hüseynin aldığı dərsi tədbiq eləməyə başladı. Tədbiq eləməyə başladı. O gün bir gənc, mən baxdım, bir meşəni çöllüyü zibillikdən təmizləyir. İnanın, onun o işinin effekti bizim minbərimizdən az deyil ki, bəlkə də çoxdur. Budur, bax, din adamı, inanclı insan, mömin adam özünü bu səbkidə təqdim eləməlidir. Özdə heç də hər işi gizli eləmək lazım deyil. Quran deyir gizlində və aşkarda infaq edənlər. Biz elə ixlas deyirik, bütün faydalı işlərimizdə gizlin eləyirik. Bəzən özvü yox, gördüyün işi təbliğ eləməyə ehtiyac var. Təbliğ olunmalıdır. Gördüyün iş təbliğ olunmalıdır ki,
faydalı olsun, başkaları da faydalansın və bu din və dindarlıq haqqında təsəvvür ümumiyyətlə dəyişsin. Dindar ya məsciddə selfie çəkdirir, qoyur Facebook'a ya digər sosial şəbəkələrə, yaxud da nə bilim mən ziyarətdə, qəbrin yanında, harada görsən ritualdadır. Yəni elə bir real həyatı cəmaat yaşayır, bu hansısa ayinləri icra eləyir bütün günü. Cəmaat da deyir, bunların işi gücü yoxdur, elə bütün günü məclis, ziyarət. Mən nə ziyarətin əleyhinəyəm, nə məclisin əleyhinəyəm. Ümrəyə də gedin, Kərbəlaya da gedin, Məşədə də gedin, çox gözəl bunlar. Amma bunun real tədbiqi lazımdır həyatda. Cəmaata faydalı olduğun qədər Allaha yaxınsan. Və bu faydalılığı da təqdim eləmək lazımdır cəmiyyət. Ona görə həcci topa tuturlar bəziləri, ona görə ziyarəti topa tuturlar. Çünki onlar deyir ki, biz heyvanlara məsələn dəstək aksiyası keçiririk, ətraf mühitin mühafizəsi ilə bağlı hansısa bir addımlar atırıq, filan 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 işləri görürük. Bunların işi gücü gedib elə daşın başına fırlanmaq, oradan ziyarətdən qəbrin yanından şəkil çəkməkdir. Onlar başlayır onu tənqid eləməyə. Mən demirəm bu tənqidə görə, bu bizim dinimizin tələbidir. Biz bu yöndən təbliğ eləmişik dini. Düzdür, su istifadələr də var. Məsələn, bunu mən çox demişəm ki, Zilhiccə ayı gələndə hamının yadına kasıblar düşür. Çünki kasıblar qalıb cəmaat həccə gedir. Bəzi il ərzində turist səfərlərinə gedirlər dincəlməyə. Orada heç kəs demir ki, kasıba versin bu dincəlməyin əvəzindən pulu. Amma orada yada düşüründə o başqa məsələdir. Amma müəyyən qədər biz də əsas veririk. Öz biganəliyimizlə ictimai faydalı əməllərin təsiri cəmiyyətdə çoxdur. Bir din xadiminin hansısa bir ictimai faydalı əməldə iştirak eləməyi, dindarların bunun çox təsiri var. Fərdi məsələlərdə deyir, güzəşlə rəftar elə. Malik Əşdəri Həzrət Əli deyir ki, birini indi günah üstündə gördün, bir saat sonra ona günahkar gözü ilə baxmağa haqqın yoxdur. Arif adam belə bir adamdır. Əvvəla birini günah eləyəndə görəndə hüsnü zənn eləyir. Deyir ki, inşallah belə deyil. Yüzlərlə yol axtarır ki, onu haqqı təmizə çıxartsın. Onun əvəzindən. O özünə nə bəraətlər gətirərdi, ondan artığını gətirir. Yolların hamısı bağlananda ki, gördü ki, artıq yox bu günahdır. Sabah deyir, dinən ki, inşallah tövbə eləyib. Və səlam, ona günahkar gözü ilə baxmağa haqqın yoxdur. Belə adamla cəmiyyətdə yaşamaq rahatdır. Nə yaxşı olar ki, amma bizdə əksinədir, xoşlayırıq birinin eybini danışıq. Biz birinin eybi üzə çıxanda özünüzü yoxlayın. Sevinə-sevinə danışırsansa, bəzi adamlarda mən fikir vermişəm, eyb çıxanda içində bir sevinc yaranır nədənsə. Görmüşəm, belə üzündə bir, bir abırçılıq oldu, yaxşı olmadı falan, üzündə belə deyir, amma içində elə bir sevinc var, bu çox pis xislət. Birinin eybi, günahı üzə çıxanda, xəbərdar olanda öz əhval ruhiyyə bax. Əgər qəmginsən, sən narahatsansa bu yaxşıdır və çalış onu örtbastır eləyəsin. Din deyir örtbastır elə, göz yum, bağışla, güzəşd elə, şəxsi məsələlərdə belə rəftar elə. Qoy rahat olsun cəmaat sənin yanında. Günahını gördün, desin, nəyin ki, heç kəsə deməyəcək, gedin mənim üçün dua eləyəcək elə. Görməməzliyə vuracaq özünü. Amma cəmiyyəti fəsada çəkəndə bir adam ictimai fəsad törədirsə, onu da görə əlindən tutub saxlayasan, başa salasan, yol göstərəsən, izah eləyəsən, elmi yolla məsələni aydınlaşdırasan, qara güruhçuluqla yox. Hər bir səhvə xətaya Allah belə lənət eləsin, Allah zəll eləsin, bu sözlərin nə effekti var? Əsaslandır səhvini, başa sal cəmiyyətə, insanlara öz nöqsanlarını bu şəkildə izah elə və qarşısını almağa çalış. Əleyhissalam görür ki, müstəhəb namazı cəmaatla qılırlar, deyir, olmaz axı, deyirlər, olar. Deyir, axı, Peyğəmbər buyurub ki, müstəhəb namaz cəmaatla qılınmaz. Deyirlər ki, bəs belə bir qayda filan kəs qoyub. Deyir, yaxşı, heç nə demir. Burada güzəşt eləyir, amma Təlhə ilə Zübeyrə bir dəqiqə dözmək istəmir. İbn Abbas deyir ki, ağa, heç nə eləməyə, biraz üzlərinə gül, təbəssümlə ümid ver bunlara. Ümid ver, ta oturuşasan, hakimiyyətin möhkəmlənsin, sonra onları cəzalandırarsan. Ona da razı olmur. Çünki bu artıq cəmiyyətin taliyyə ilə bağlı məsələdir. Bu ictimai məsələdir. Bu şəxsi məsələnin yüzünə göz yumar Həzrət Əli. Amma burada bu insanlar ki, ədalətsiz olaraq Beytulmaldan layiq olduğundan artıq pay götürüblər və azğınlaşıblar, onun qarşısı dərhal alınmalıdır Həzrət Əli Əleyhisselam tərəfindən. Ona görə o məsələdə heç bir güzəşt eləmir. Sözüm çox idi, amma bitirirəm sözləri, yekunlaşdırıram.
Hemen hər şey yazıram, sonra görürəm ki, çatdırmaq olmur da, vaxt bizə imkan vermir. Cəmiyyətin xətası mütləq gəlir onun aqibətinə təsir göstərir və böyük insanlar buna həssas yanaşır. Bir dənə hədis oxuyum, bu hədisi çox demişəm, amma elə gəlib bu mövzuya oturur ki, mən bunu deməsəm, elə bir mövzunu, mövzu haqqında, bu hədis haqqında zülm etmiş oluram. Bəzən mən təkrar deyirlər, mən bunu keçmişdə də demişəm, heç zaman olmaz ki, mən bir mövzunu ikinci dəfə eyni ilə təkrar danışım. Heç vaxt olamaz. Amma bəzi hədislər var ki, 100 dənə mövzu danış, ona hamısına o lazım olan şəkildə oturur elə bil, o mövzunu açıqlamaq üçün lazım olur. Bu, o hədislərdəndir ki, buyurur ki, وَعْلَمْ İmam Sadiq aleyhisselam اَنَّهُ مَنْ لَمْ يُنْفِقْ فِي تَاعَةِ وَلِيِّ اللّٰهِ اُبْتُلِيَ بِاَنْ يُنْفِقْ فِي مَعْسِيَةِ اللّٰهِ Buyurur ki, kim Allah dostunun, Allah vəlisinin hacəti üçün infaq eləməsə, pulunu din yolunda xərcləməsə, bu ictimai qaydadır. Onun başına bir bəla gələcək ki, mütləq günah yolunda, Allahın düşməni yolunda malını, sərvətini xərcləyəcək. O ki, məcbur olursa, nə bir işə düşürsən, gedib könülsüz həmin məbləği Allahın düşməninə verirsən, onun nəyinsə bədəlidir o. Bir vaxt lazım idi Allahın dostuna, Allahın dininə, həqiqət yolunda sərf eləmək. Eləmədinsə, bu qaydadır. Bu bir bəladır, bu qaçılmaz bir şeydir, qaçılmaz bir məsələdir. Qaydalar məcbur eləyir.